Əziz YouTube kanal izləyicilərimiz, Masazır qəsəbəsində Əsas prospekt yola Əliyeva Vahid prospektinə 50 metr məsafədə sizə belə çox gözəl, möhtəşəm, 2 mərtəbəli 5 otaqdan ibarət, fasadı qabantik daşlarla üzlənmiş, 2.3 sotda inşa edilmiş, 5 otaqdan ibarət çox gözəl bir həyət evi təqdim edirəm sizlərə. Evimiz quruq olaraq qoşa daşla inşa edilibdir. Binövrası Qarkaz betondan ibarətdir. 1-ci mərtəbənin döşəməsi ilə 1 və 2-ci mərtəbənin arası monolit betondan ibarətdir. Pəncərələrin üzərindən beton kəməri fırlanır. Sənədi tam qaydasındadır, tam notarial qaydada, alqı-satqiyə yararlıdır. Sənədi var. Qazı, suyu, işığı daimidir. Kanalizasiyası mərkəzi kanalizasiya xəttlidir. Yerdən 5 daş kürsü üzərində inşa edilibdi. Belə gözəl Çox möhtəşəm, içərisi super təmirdən ibarət olan çox gözəl bir həyət evi təqdim edirəm sizlərə. Evimizin e, avtobus dayanacağı ilə Memar Əcəli Metrosunə əşləyən 525 nömrəli avtobus dayanacağı ilə məsafəsi 50 metrdən ibarətdir. Belə geniş, gözəl 3 maşın tam sərbəst şəkildə yerləşəcək belə bir həyəti var. Bura evin həyətinin giriş hissəsidir. Gördüyünüz kimi pultla idarə olunan jaluz qapı qoyulubdu. Maşın üçün ayrıca, piyada üçün isə ayrıca qapı qoyulubdu. Həyətin suyunun axıb getməsi üçün trap burda qoyulub. Həyətin sol və sağ kənarlarında ağac gül üçün belə torpaq saxlanılıbdı. Pəncəraləri şəbəkə üslublu gözəl pəncəralar seçilibdir. Baxın, belə bir gözəl xarici görünüşə malik olan gözəl bir həyət evi təqdim edirəm sizlərə. Evimizin qiymətini videonun irəliyən dəqiqələrində deyəcəm. Kanalımıza abunə olun ki, hər yüklədiyimiz yeni ev elanları ilə tanış ola biləsiniz. Axtardığınız evləri rahatlıqla kanalımızda Tapa biləcəksiz. Hal-hazırda evin birinci mərtəbəsinin dəhlizinə daxil olduq. Baxın belə çox gözəl təmir olunmuş. Birinci mərtəbə ümumilikdə istipoldan ibarət olan, ə, dəhlizi isə granit mərmər və istipoldan ibarət olan belə gözəl bir təhlizi var. Soldan ikinci mərtəbəyə qalxan pilləkən yerləşir, betondan ibarətdir, üzərinə granit ağlı qaralı granit mərmər döşənilibdi. Otaqların qapıları ağ rəngdə, şüşəli, zövqlü qapılar seçilibdi. Burada yerləşir bu gözəl evimizin qonaq otağı, tavan fiqurla işlənilibdi. Gizli işıqlarda istifadə olunubdu. Belə bir gözəl, geniş, əla təmir olunmuş belə bir qonaq otağı var. Burda isə yerləşir evimizin mətbəxi. Belə geniş, qəşəng, belə bir havanə fiqur verilmiş belə bir mətbəxi var. Mətbəx isti poldan və granit mərmərlərdən ibarətdir. Burda isə yerləşir evin birinci mərtəbəsində yerləşən yataq otağı. Baxın dəyərliz izleyicilərimiz. Burası isə evin birinci mərtəbəsinin yataq otağıdır. Birinci mərtəbədə yataq otağı istəyən müştərilərimiz bu evlə maraqlana bilərlər. Burda isə yerləşir birinci mərtəbənin sanuzeli. Sanuzeldə istipoldan ibarətdir tilde əlavə olaraq pləcanın altında belə bir kladovkaçı var. Baxın, belə bir kladovka var. İstı polo kolektorları burada yığılıbdı. Kombi aparatı burada qoyulacaq. Elektrik xətti çəkilib. Pləcanın altındakı kladovkaya isə bu belə e, gözəl qapı qoyulubdu. İndi isə qalxaq evin ikinci mərtəbəsi ilə sizləri tanış edim. Evin birinci mərtəbəsində qonaq otağı, yataq otağı, mətbəx salonu yerləşir. Burada isə yerləşir. E, Hal-hazırda isə evinizin ikinci mərtəbəsindeyim. Baxın, belə geniş, gözəl bir təhlizə var. Təhlizin bu hissəsindən evin balkonuna çıxış var axı belə bir balkonu var. Yəni isə keçək evin yataq otaqlarını ikinci mərtəbəsində yerləşən yataq otaqlarını təqdim edin sizlərə. Əziz izləyicilərimiz, bura evimizin ikinci mərtəbəsində yerləşən yataq otaqlarından biridir. Evimiz 5 otaqdan ibarətdir, 4 yataq otağından bir otaq otağı ibarətdir. Bir yataq otağı isə evin birinci mərtəbəsində yerləşir. Nəsə yerləşir evin üçüncü yataq otağı. Baxın belə bir geniş gözəl təmirdən təmir olunmuş belə bir evin ikinci mərtəbəsində yataq otağı var və sonuncu 3-cü yataq otağını təqdim edirəm. <coughs> Aha, bura da evin sonuncu, 4-cü yataq otağıdır. Bu gözəl evimiz 2 mərtəbə 5 otaqdan ibarətdir. 2.3 sotda inşa edilibdir. Hər mərtəbənin arası monolit betondan ibarətdir. 1-ci mərtəbə və 2-ci mərtəbə monolit betondan ibarətdir. 1-ci mərtəbə ümumilikdə üst poldan ibarətdir. Masazır qəsəbəsinin mərkəzi yoluna 50 metr məsafədə inşa edilibdi. Avtobus dayanacağına 50 metr məsafədə yerləşir. Bu gözəl evimizin ilkin qiyməti 162.000 manata deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq.